Salamlar hər kəsə. Bu videoda ibtidai sinif müəllimləri üçün onlara dəstək məqsədi ilə hazırladığım riyaziyyatı aid sertifikatlı sınaq üçün izahını verəcəm. Sınağı PDF şəklində Telegram qrupumda paylaşmışam. Ordan PDF şəklində əldə edə bilərsiz. İndi isə sualların izahına keçək. 1-ci deməli sualımızdan başlayaq. 1-ci sualda bizə deyilir ki, 396297 ədədində də 9 rəqəminin mərtəbə vahidlərinin cəmini tapın. Deməli, göründüyü kimi, burada bu ədəddə 9 rəqəminin 2 dənə var. Deməli, onların altından xətt çəkək. Biz mərtəbə vahidlərini müəyyən etmək üçün rəqəmlərin durduğu mərtəbələri müəyyənləşdirməliyik. 7 təklikdir, 9 onluq, 2 hüzlük 6 minlik, digər 9-umuz 10 minlik, 3 isə 100 minlikdir. Deməli, 9 rəqəmlərindən biri 10 minliklər mərtəbəsində, digəri isə onluqlar mərtəbəsində dayanıb. Ona görə də mərtəbə vahidləri olaraq biz 10 min və 10 götürəcəyik. Deməli, 10 min cəmini istədiyin üçün 10 minin üzərindən 10 gələrək alınır 10010. Bu burada çox zaman mərtəbə vahidi ilə mərtəbə qiyməti qarışdırılır. Mərtəbə vahidi deyəndə ancaq 1, 10, 100, 1000, 10000 və s. ancaq deməli bunlar nəzərdə tutulur. Bunlar da əlbəttə ki, rəqəmin durduğu mərtəbəyə görə müəyyənləşdirilir. Necə ki biz 9 rəqəmini uyğun müəyyənləşdirdik. 9-lardan biri onluq onluqda dayanıbdı. 10 götürdük mərtəbə vahidi. Digəri 10 minlikdə dayanıbdı. 10000 min götürdük. Ancaq mərtəbə qiyməti desəydi, biz mərtəbə vahidlərinin sayını mərtəbə vahidinə vurmalı idik. Daha ki, ə, deməli 9 rəqəmi bizə mərtəbə qiymətini istəyir. 9-lardan biri 10000-likdə dayanıb. Vahidi 10000-dir. Sayı 9-dur. Vururuq deyirik mərtəbə qiyməti 90000-dir. Ticari isə onluqda dayanıb deyirik ki, mərtəbə vahidlərinin sayı 9-dur, vahidin özü 10-dur, 9 10-uq deyirik 90-dur. Yəni bu mərtəbə qiymət. Ancaq bizdən yalnız mərtəbə vahidlərinin cəmi istədiyi üçün biz həmin o onluq ədədlərdən ancaq 10000 və 10-u götürürük və toplayırıq, alınır cavabda 10010. 10. Bu da bizdə B variantına uyğundur. Keçək növbəti suala, ikinci sual. İkinci sualda bizə deyilir ki, dəstədə olan 35 turistin 14-ü alman dilini, 27-si isə ingilis dilini bilir. Neçə turist yalnız alman dilini bilir? Bu 4-cü proqramı da el Venn diaqramına uyğundur. Biz görürük ki, burada alman dilini 14 nəfər, 27-si isə ingilis dilini bilir. Əncərl 14-nı 27-ni toplasaq, deməli alınar 41. Və bu da ümumi turist sayı ilə çox olduğu üçün belə çıxır ki, burada bir neçə nəfər hər iki dili bilir. Hər iki dili bilənlərin sayını tapmaq üçün 14-nı 27-nin topladıq 41 elədi. 41-dən ümumi turist sayı çıxırıq. 41-dən 35 çıxırıq və 6 nəfər alır. Yəni 6 nəfər hər iki dili bilir. İndi Venn diaqramı çəkək. Venn diaqramında deməli çevrələrdən birinə alman dili adlandıraq, digərinə ingilis dili. Deməli, Alman, digəri də İngilis. İlk öncə diaqramda hər iki dili bilənləri qeyd edirik. O da çevrələrin kəsişməsində qeyd olunur. Yazdıq 6. Alman dilini ümumilikdə 14 nəfər bildiyi üçün 6 nəfər ortaqdır. 14-dən 6 çıxanda 8 nəfər yazırıq. E, yalnız alman dilini göstərir. Deməli, yalnız almandır. Yalnız almandır, 8 nəfər. Sonra ə, 27 nəfər ingilis dilidir, 6 nəfər ortaqdırsa, onda 27-dən 6 çıxacağıq, 21 eləyəq. 21 isə yalnız ingilis dilidir. Bizdən sualın şərtində deməli ə, yalnız alman dilini bilənləri istəyirdi sayını. O da əlbəttə ki 8 nəfərdir. 21 nəfər isə yalnız ingilis dilini bilənlərdir. Deməli ümumilikdə 6 nəfərimiz hərəkət edə bilər. 14 alman dilini, yalnız alman dilini bilənlər 8 nəfər, 27 ingilis dilini, yalnız ingilis dilini bilənlər 21 nəfər, turist sayı isə 35-dir. Onda bizdə cavabımız uyğun gəlir, B variantı, yəni 8. Keçək üçüncü suala. 3-cü sualda bizə deyilir ki, mağazada birinci həftədə 3 ton 2 sentlər 75 kq İkinci həftədə isə bundan 7 sentner 5 kq qənd satıldı. Mağazada 2 həftədə nə qədər qənd satıldı? 1-ci həftənə bizə veribdi. Biz bir, sadəcə olaraq vahid olaraq həm ton, həm sentner, həm də kq olduğu üçün biz çevirmə aparırıq və çevirməni də deməli ə, kiçik vahidə gətiririk. Yəni böyük vahidləri kiçik ölçü vahidinə gətiririk. 3 tonumuz 3000 kq-dır. 2 sentner Deməli 200 kq-dır, 75 kq-da olduğu kimi qalır. Toplayırıq və birinci həftəni 3275 alırıq. Sonra bizə nədir? Deyir ikinci həftədə isə, ikinci həftədə isə bunla, yəni 3275 kq-dan e, deməli 7 sentinə 5 kq az. Az deyirsə çıxmalıyıq. 3275-dən biz çıxacağıq <coughs> 7 sentlər 5 kq. 7 sentlər 5 kq da. Deməli 7 sentlər 700-dür. 5 kq da üzərinə gəlsə 705 eləyir. Çıxaq 0 7 12-dən 5 12-dən 7 5 2570 kq. Deməli 2-ci həftəyə satılan qança 2570 kq-dır. İndi bizə deyir ki, 2 həftədə birlikdə nə qədər satıldı? 1-ci həftə bilirik 3275-dir. İkinci həftən də bilirik ki, 2570-dir. İkisi birlikdə dəyirsə artıq toplayırıq. Deməli 3275-in üzərinə 2570 gəlirək. Bu da bizə 5 4 1 yadda 8 5845 kq verir. İndi variantlara baxaq. Variantlarda bizim cavabımıza uyğun A variantı uyğun gəlir. Onu da çevirsək həqiqətən də deməli 58 sentdir. 5800 kq-dır. Üzərinə də 45 gələndə 5845 alınır. Yəni A variantı uyğun gəlir. Demə 3-cü sualın cavabı oldu 5845 kq, yəni 58.45 kq A variantı. Keçək 4-cü suala. 4-cü sualda bizə deyilir ki, A-nın hansı ən kiçik qiymətində A - 1952 > 95 * 88 bərabərsizliyi doğrudur. Deməli e, belə eləyirik. 1. E, biz 95 * 88-i hesablaq ki, biraz bərabərsizlik sadələşsin. 95-i 88-ə vuraq. Şulay bormayım. Çəkidim. Aha. 95-i vuraq 88-ə. 8 dəfə 5 40 0 4 yadda 76. 5 dəfə 8 40 4-də yadda yenə 76 yazırıq. 063 8360. Deməli, 8360. Aha, 8360-ın üzərinə də indi gələcək deməli 1952-ni. Deməli, ə, bu yolda cavab yadıla bilərik əslində, amma nə deyə birinci yazaq 1900. Heç, burada ə, bəzən müəllimlər çaşır, ə, yəni ə a-nın işarə, a-nın böyük və ya kiçik olduğunu müəyyən etməkdə onu biz sadəcə olaraq variantlar üzərində də yoxlama aparıb müəyyən edə bilərik, amma variantnə çıxdırmaq istəmiriksə də onda belə eləyirik. E, deməli a burada çıxılanın yerində dayandığı üçün, azalanın yerində dayandığı üçün biz azalanı tapanda çıxılanla fərqi toplayırıq. Yəni 1952 ilə 8360 toplanmalıdır, ancaq işarə dəyişməyəcək. E, böyükdür olacaq. 8360-ın zərnədə 1952 gəlirik. Bu da bizə deməli nə verir? E, 2 e, deməli 11, 1 yazırıq, 1 yadda. 3, 1 yadda, 9 10312. Deməli A 10312-dən böyük olmalıdır. 10312-dən böyük ədədlər 10313, 10314 10315 və s. Bu ədədlər çərçivəsində isə bizdən ən kiçiyini istəyir. Ən kiçiyi də əlbəttə ki, elə 10310 üçün özüdür. O da C variantı. Keçək 5-ci suala. 5-ci sualda bizə deyilir ki, bidonda 35 litr süd var idi. Bidondan hər dəfə 1200 ml iləməkla 5 dəfə süd götürdülər. Bidonda nə qədər süd qaldı? Deməli, hər dəfə 1200 ml, 5 dəfə də götürmüşük. Ümumi götürdüyümüz südün miqdarını tapmaq üçün 5-i vuracağıq 1200 ml-ə. Deməli, 5-i 1200 ml-ə vuranda bu bizə verəcək 6000 ml ə bunu da çevirməliyik litrə. Bilirik ki 1 litr 1000 millilitrdir. Onda 6 mini 1000-ə bölsək 6 litr olacaq. Yəni biz ümumilikdə 35 litrlik bidondan 6 litrlik süd götürmüşük. Onda 35 litr süddən də 6 litrini götürmüşüksə çıxırıq. Bu bizə verir 29 litr. Deməli 29 litr qaldı. O da D variantına uyğundur. Keçək 6-cı suala. 6-cı sualda deyir ki, Qara Bağ sözündəki hərflər kəsdirərək bir torbaya yığıldı. Torbaya baxmadan bir hərf çıxarsaq onun samit hərf olma ehtimalını tapın. Deməli ehtimalın tapılma qaydası belədir. Kəsər xəttə çəkirik. Məxrəcdə bütün mümkün halların sayı yazırıq. Surətdə isə əlverişli hallar, yəni bizə bizdən nə istəyirsə o. İndi bizə ə, deməli Qaraqax sözünü veribdi. Bu ə, sözü biz hərflər ə, hərfləri kəssək, sözdəki hərfləri kəsib torbalara kartlar şəklində yığsaq, əlbəttə ki, görərək ki, torbamızda 7 dənə kart olacaq. 7 dənə hərf olacaq. Deməli, bizim bütün mümkün hallarımız 7-dir. Onda ehtimalın göstərən kəsrin məxrəcində 7 yazılmalıdır. Yəni A variantı, B variantı və D variantı uyğun gəlmir surətdə isə surətdə isə ə, deməli ə, bizdən samit hərf olma ehtimalını istəyir. Deməli bizim samit hərflərin sayı lazımdır. Samit hərflərimiz də q, r, r, r b və də ğ hərfləridir. Deməli 4 dənədə samit hərf varsa, onda surətdə yazmalıyıq 4. Olar 7/4, yəni e variantı doğru cavabdır. Keçək, deməli 7-ci sualım. 7-ci sual deməli diaqramdır. Deməli deyir ki, şəkildəki diaqramda iyun, iyul, avqust və sentyabr aylarında rayon mərkəzində yerləşən etnoqrafiya muzeyinə gedən turistlərin sayı əks olunmuşdur. Diyagrama əsasən 1 ayda orta hesabla neçə turist etnoqrafiya muzeyinə getmişdir. Artıq burada baxırıq ki, burada orta hesabla sözü var. Yəni bu o deməkdir ki, biz ədədi ortanı tapmalıyıq. Bizə 4 ay verilib: iyun, iyul, avqust, sentyabr. Yəni 4 ayın 4 aya uyğun nəticəni toplayıb, məlumatı toplayıb böləcək sayına 4-ə. Birinci baxaq iyun ayına. İyun ayına diaqramda diqqətlə baxsaq görərik ki 450-yə uyğundur. 450. İyul ayı deməli iyun ayı 450. İyul ayı bizdə uyğundur 200-ə. Avqust ayı uyğundur 300-ə. Sentyabr ayı isə bizdə uyğundur əlbəttə ki 350-yə. Diaqramdan məlumatları topladıq. İndi isə bu 4 dənə məlumatı bir-birindən toplayıb böləcək 4-ə. 450-nin zərinə 200 gəlir, 200-ün zərinə 300, 300-ün zərinə 350. Deməli 650 950 950-nin 350-ni toplayanda 1300 alınır. İndi 1300-ü bölürük 4-ə. Bərabər qoyaq, deməli 3 dəfə 12 Yəni e, deməli 10-un içində 2 dəfə, 20-nin içində 5 dəfə. Deməli 325, E variantı. Keçək indi növbəti suala. 8-ci sual. Qayıq məsələsidir. E, qayıq çayın axınına qarşı 6 saatda 210 kilometr yol getdi. Deməli e, 6 saatda 210 kilometr yol gedibsə sürəti tapmaq üçün biz gedilən yolu zamana, yəni 210-u 6-ya bölməliyik. 210-nu böldük 6-ya, bərabərdir 35 kilometr saat. Biz sürəti tapdıq. Bəs bu hansı sürətdir? Qayık çayın axınına qarşı hərəkət etdiyi üçün biz axına qarşı sürəti tapmış olduq. Deməli bu axına qarşı sürətdir. İndi davam edək, görək nə deyir çayın axma sürəti 4 km/saat olarsa, qayıq geri qayıdarkən 3 saatda nə qədər məsafə qəd qət edər? Deməli, 3 saatda nə qədər məsafə qət etdiyini tapmaq üçün biz sürəti bilməliyik. Sürət isə qayıq geri qayıtdığı üçün axına qarşı gedib. Geri qaydırsa, əlbəttə ki, axınla qayidəcək. Deməli, biz axınla, çayın axınıla sürəti bilməliyik ki, həmin sürətlə üç evrop məsafəni tapa bilək. Bəs axınla sürət necə tapılır? Əgər axına qarşı sürət 35dirsə də, çayın axma sürəti 4dirsə də, deməli qayığın öz sürəti 35 ilə 4-ü toplayırıq, deyirik 39 kilometr saatdır. Bu qayığın öz sürətidir. Qayığın öz sürəti. Bəs ə, deməli axının axınla sürət necə olacaq? Axınla sürəti tapanda bilirik ki, qayığın sürəti çay ilə çayın sürəti toplanmalıdır. Deməli, 39-un üzərinə də yenidən 4 əlavə etsək, artıq 43 km/saat biz ıı, axınla sürət almış olacağıq. Bu axınla sürətdir. Axınla da 3 saat yolda olubsa, gedilən yolu tapmaq üçün zamanı vuracağı sürətə, yəni 3-ü vururuq 43-ə Bu da bizə verir 129 kilometr. Deməli C variantı uyğun gəlir. 9-cu sual. Ədədi 13-ə böldükdə alınabilən qalıqların cəmi neçədir? Bilirik ki, qalıqlı bölmə zamanı qalıq həmişə böləndən kiçik olur. Yəni 13-ə bölürüksə, qalıqda biz ancaq və ancaq 13-dən kiçik natural ədədləri ala bilərik. Bunlar da 1-dən 12-yə qədər ədədlər. Onların bizdən cəmini istəyir: 1 + 2 + 3 7 + 4 + 5 + 6 Daha sonra 7 8 9 10 11 və 12. Toplayaq. Deməli 6 4 10 15 21 28 36 45 55 66 78 alınır. Ə, çox uzun uzadı olmasın deyə bu tipli suallarda düsturdan da istifadə eləyə bilərik. Belə bir düsturumuz var. Tutaq ki 12 dənə ilk 12 natural ədədin cəmini hesablamaq istəyiriksə 12-ni vuracaq Ə, 12 + 1-ə və böləcək 2-yə. Yəni burdan bu düsturdan da istifadə etsək 6 x 13 tez, tez bir zamanda, yəni biz cavabı tapa bilərik. Bu da 78 edir. Yenə B variantı alınır. Deməli Ə sonra 10-cu sual. Kvadratın sahəsi 144 kvadrat santimetrdir. Perimetri bu kvadratın perimetrinə bərabər olan bərabərtərəfli üçbucağın tərəfin uzunluğunu tapın. Biz bərabərtərəfli üçbucağın tərəfini tapmaq üçün gərək perimetrini bilək. Bizə də deyir ki, bərabərtərəfli üçbucaqla kvadratın perimetri bir-birinə bərabərdir. Bizə kvadratın sahəsini verib, sahəyə görə tərəfi taparıq, tərəfə görə də perimetri tapmış olarıq. Əgər sahə 144 sm² biz bilirik ki, kvadratda ayni və uzunluğu bir-birinə bərabər. Yəni fikirləşirik ki, hansı ədəddir ki, elə özünə vuranda cavabı 144 verib. Bu da əlbəttə ki 12-dir, çünki biz 12-ni 12-yə vuranda 144 alınır. Və tərəfi artıq belə 12-dir. Tərəf 12-dirsə, perimetri tapanda 4-ü vururuq 12-yə. Bu kvadratın perimetridir. 48 sm alınır. Deməli Kvadratın perimetri 48 oldu. Kvadratın perimetri 48dirsə də biz də dedik ki, üçbucaqla kvadratın perimetri bir-birinə bərabərdir. Onda bərabər tərəfli üçbucağın da perimetri 48-dir. Ancaq bərabər tərəfli üçbucağın 3 üç tərəfi var, üçü də bir-birinə bərabərdir. Bir tərəfin uzunluğunu tapmaq üçün biz perimetri 3-ə bölməliyik. 48-i 3-ə böləndə 16 sm alınır. Yəni üçbucağın tərəfi oldu 16 sm. O da E variantı. Keçək 11-ci suala. 11-də deyilir ki, hansı fiqurun simmetriyoxlarının sayı ən azdır? Deməli, e, bəzi fiqurların simmetriya oxlarının sayını biz bilməliyik. Deməli, e, deyək, kvadratda 4 simmetriya oxu var. Düzbucaqlıda 2 simmetriya oxu var. E, Bərabərtərəfli üçbucağın 3 simmetriya oxu var. Çevrənin isə deməli sonsuz sayda simmetriya oxu var, çünki çevrədə diametr sonsuz sayda çəkmək olar. Diametrdə çevrənin elə simmetriya oxudur. Ancaq paraleoqramda simmetriya oxu yoxdur. Yəni e, belə deyək də de, simmetriya oxlarının sayı 0-a bərabərdir. Ona görə də ən az elə paraleoqramdadır, ən çox təsəlli çevrəni götürə bilərdik. Yəni 11-ci cavab olacaq D variantı. Keçək e, növbəti suala. E, 12. 12-də deyirik ki, bağda 1120 meyvə ağacı var. Bütün ağacların 8/3 hissəsi armud ağacı. Qalan ağacların 14də 5 hissəsi isə alma ağacı olarsa, bağda neçə alma ağacı var? İlk öncə bilirik ki 1120 meyvə ağacı var və bütün ağacların 8də 3ü, 8də 3ü deyirsə, biz 8də 3 hissəsini tapırıq. Məxrəcə bölüb surətə vururuq. 1120-ni bölürük 8-ə, vururuq 3-ə. Deməli, 11-in içində 1 dəfə 32, 4 140 eləyir. 140-ı da deməli 3-ə vuranda Ə, e, demə 4 420 alınır. Deməli, belə çıxdı ki, 8-də 3 hissəsi 420-yə bərabərdir. Yəni armud ağacının sayı e, 420 idi. Qalan ağacların, qalan dediyi üçün biz ümumilikdə 1120 ağac var idi. Armud ağaclarını çıxırıq, 700 qalır. Bu qalan ağacın, yəni 700-ün 14-də 5 hissəsi Nə 714-də 5-i tapırıq. 14-ə bölüb vururuq 5-ə. 14-ə böləndə, deməli 5 0 artırıq 50, 5-ə də vuranda 250. Deyək ki, qalan ağacların 14-də 5 hissəsi isə alma ağacıdır. Elə bizdən də alma ağacının sayını istirir. Deməli aldığımız 250 elə alma ağaclarının sayını göstərir. Yəni cavabımız oldu A variantı. Keçək 13-cü suala. 13 tənlikdir alneyə həll eləyək. Deməli, ilk öncə mötərizənin daxilindən başlayıb, mötərizənin içərisinə görürük ki, x-i vurublar 349-a. Deməli, vurublar 349-a. Alınan ədədi, alınan ədədin üzərinə 27 əlavə ediblər. 27 əlavə ediblər. Daha sonra ona bölüblər. Deməli, ona bölə bilər. Alınan cavabı 3-ə vurublar. Yəni birbaşa biz bölmə ümumiyyətlə hesab əməllərinin ardıcılığına görə model çəkirik və daha sonra çıxıblar. Amma çıxılan ədədi bizə tam şəkildə verməyibdi. Biz onu hesablamalıyıq. 650 bölək 13-nədirsə, onu çıxıblar. 650-ni 13-ə böləndə 50 verir. Deməli 50 çıxıblar. Və nəticədə alıblar cavabda 1738. 1738. İndi həll eləyək. Arxaya doğru qaytandı, artıq tam ə, ə, əməllərin əksini yerinə yetirəcək. Çıxmazsa toplayırıq. 1738-dən 50-ni toplayırıq. Bu bizə verir 1788. 1788-i 3-ə bölməliyik. 3-ə vurmasa böləcək. Deməli 17-nin içərisində 5 dəfə yerləşir. İki 28-in çərilsində 9 dəfə 9 dəfə 18-in içində 6 dəfə 596. 10-a bölüblərsə biz 10-a vururuq. 5960. 27 üzərinə gəliblərsə biz 27-ni çıxırıq. 5960-dan 27 çıxanda 5933. İndi 5933-ü biz bölməlik. Deməli 349-a Nüscə bu 49-a bölək. 1 dəfəm çıx. Deməli 4. 80-dən 4-ün 4 2443. İndi 2443-ün içində də 7 dəfə ola bilər. Çünki 7 dəfə 913-lə bitir. Deməli 3 6 6. Deməli, 28 6 34 4 3 yadda 21. Bəli, çıxanda 0 verdi. Alın. Deməli 17 də cavabımız. X-in qiyməti 17-dir. O da B.